Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Azerbaycan'da 3.1 bal gücünde zelzele baş verip, Lent az haber verir ki, bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən, zəlzələ 18.08.2021-ci ildə yerli vaxtla saat 00:35-də Lerik stansiyasından 19 km şərqdə Lerik rayonunda 21 km dərinlikdə qeydə alınıb. Zəlzələ hiss olunmayıb.